Nitq yalnız insana məxsus olan çox vacib psixi funksiyadır. Nitq vasitəsilə insanın şuuru formalaşır, zənginləşir və nəhayət insan ünsiyyət qurur. Lakin cəmiyyətdə nitqi normal inkişaf etmiş insanlarla yanaşı, nitqində müxtəlif məhdudiyyətlər olan insanlar da vardır. Bunlar eşitmə və nitq məhdudiyyətli insanlardır. Onların özünün ünsiyyət dili vardır və bunlar jest dili vasitəsilə ünsiyyət qururlar. Ümumiyyətlə psixoloqlar belə bir fikir irəli sürür ki, insan danışarkən informasiyanın 60%-ni jestlərlə, 40%-ni yalnız sözlərlə ötürür. Bəs jest dili nədir? Jest dili eşitmə və nitq məhdudiyyətli insanların ünsiyyət dilidir. Jest dili daktil əlifbası, mimika və jestlərdən ibarət olan bir dildir. Daktil əlifbası jest dilinin əlifbasıdır. Azərbaycan əlifbasında gördüyümüz 32 hərfin hər biri daktil əlifbasında var. Yalnız barmaqlar vasitəsilə göstərilir bu hərflər. Mimika isə sözlərin, ifadələrin üz cizgilər vasitəsilə ötürülməsidir. Məsələn, biz qorxu, kədər, həyəcan hissini, eyni zamanda şirin, acı, turş kimi dad bilmə hisslərini jestlərlə yanaşı sözlərlə də ötürürük, həmçinin mimika vasitəsilə ötürürük. Onu da qeyd edeyim ki, jestikada mimika çox önəmlidir. Ümumiyyətlə, jestikanı mimikasız təsəvvür etmək mümkün deyildir. Çünki jest dilində elə sözlər vardır ki, onlar bir və ya bir neçə məna ifadə edir. Ona görə də bu sözləri mimika ilə ötürürük. Məsələn, götürək limon sözünü. Bu işarə limon deməkdir. Görürsünüz, limon dedikdə üzümüzü turşuduruq, gözlərimizi qıyırıq. Eyni zamanda bu işarə nə vaxt deməkdir. Nə vaxt dedikdə qaşlar qalxır, gözlər bərəlir. Və yaxud da hara. Məsələn, bu işarə hara deməkdir. Hara dedikdə yenə də gözlər bərəlir, qaşlar qalxır. Həmçinin şənbə günü deməkdir. Danışıq əsnasında, ünsiyyət zamanı bilinir ki, mimikadan bilinir ki, hansı sözdən söhbət gedir. Bayaq qeyd etdim, jest dili, daktil əlifbası, mimika və jestlərdən ibarətdir. Daktil əlifbası çox önəmlidir jest dilində. Nəyə görə? Çünki biz hardasa eşitmə məhdudiyyətli bir şəxs gördükdə, jest dilini bilmiriksə, amma hələ əlifbanı öyrənirik. Yəni, əlifba bütün dillərdə önəmlidir, bilirsiniz. Biz hərfləri bildiyimiz halda eşitmə məhdudiyyətli şəxs gördükdə, əgər biz salamın jestini bilmiriksə, biz onu hərflərlə göstərərək eşitmə məhdudiyyətli şəxslərə bir növ salam vermiş oluruq və onlarda belə bir xüsusiyyət var. Qarşısındakı insanın gülümsəyərək ona yaxınlaşdığını gördükdə və yaxud da bir dənə heç olmasa bir hərəkət etdiyini gördükdə onlar çox sevinirlər ki, kimsə jest dilini bilir və çalışırlar özləri ona öyrətsinlər. Məsələn, biz daktillə salamı göstərdikdə salam. Onlar dərhal deyəcək ki, yox, gözlə, məsələn, salamın jesti belədir. Daktillə demək biraz çətindir. Jest dilinin tarixi çox qədimdir. İlk dəfə 16-cı əsrdə İspan rahibi Pedro eşitmə və nitq məhdudiyyətli uşaqlara Yunan və Latın dillərində yazmağı, oxumağı və saymağı öyrətmişdi. Fransada DLP adlı bir şəxs jest dilinin tədrisinə 2 eşitmə məhdudiyyətli qız uşağını öyrətməklə başlamışdı öz evində. O, həmin uşaqların bir-biri ilə ünsiyyət qurduğu zaman istifadə etdiyi jestləri təcrübədən keçirtmişdi. Və ilk dəfə olaraq Parisdə öz evində 1770-ci ildə məhz eşitmə məhdudiyyətli uşaqlar üçün sosial qurumun açılmasına nail olmuşdu. Bu dünyada eşitmə məhdudiyyətli uşaqlar üçün açılmış yeganə qurum idi. 19 ildən sonra 1789-cu ildə həmin bu qurum Milli Təşkilat adını almışdı. Sonralar 18-ci əsrdə Lepenin davamçısı Klerk Amerikaya eşitmə məhdudiyyətli uşaqlara məktəb açılması üçün dəvət olunmuşdu və həmin məktəb ilk dəfə 1817-ci ildə Amerika Birləşmiş Ştatlarının Connecticut ştatında təsis edilmişdi. Bu da yeganə məktəb idi. 1953-cü ildə Ümumdünya Karlar Cəmiyyəti yaradılmışdı və jest dilinin standartlaşdırılması ideyası irəli sürülmüşdü. Həmin standartlaşdırılmaya əsasən bütün tədbirlərdə, konfranslarda digər peşə sahibləri ilə birlikdə eşitmə məhdudiyyətli şəxslər də yer ala bilərdi.
Bir müddət sonra Ümumdünya Karlar Cəmiyyəti çox sadələşdirilmiş jest dili lüğətini yaratmışdı. Bayaq qeyd etdiyim kimi Amerika Birləşmiş Ştatlarında məktəbin təsis edilməsindən danışdıq. Ümumiyyətlə Amerika Birləşmiş Ştatlarında jest dilinə jest dili aktualdır və eşitmə məhdudiyyətli şəxslərə diqqət çox böyükdür. Və Amerika Birləşmiş Ştatlarında dünyada yeganə ali təhsil müəssisəsi fəaliyyət göstərir. Bu müəssisə Vaşinqtonda Haladet Universitetidir. Həmin universitet Amerika Birləşmiş Ştatlarında dövlət statusu almış yeganə ixtisaslaşmış universitetdir. Universitetdə kar və zəif eşidən tələbələr üçün xüsusi ixtisaslaşmış qruplar var. Həmin universitet eşitmə məhdudiyyətli tələbələrin təhsilində öz pedaqoji uğurları ilə fərqlənən Thomas Haladetin şərəfinə adlandırılmışdı. Universitet rəsmi olaraq 2 dildə fəaliyyət göstərir. AMSLN, yəni Amerikanın jest dili, American Sign Language və xarici dil. Bu demək deyil ki, həmin universitetdə yalnız eşitmə məhdudiyyətli şəxslər təhsil alır. Burada aspirantura fəaliyyət göstərir ki, orada danışığında, eşitməsində heç bir məhdudiyyət olmayan insanlar aspiranturaya daxil olub ali təhsil ala bilirlər. İndoneziyada Balinin şimalında Bengqala kəndi yerləşir. Həmin kəndin sakinləri digər kəndlərdən, eşitmə məhdudiyyətli sakinlər digər kəndlərdən 15 dəfə çoxdur sayları. Alimlər araşdırmalarına görə belə bir nəticəyə gəlmişlər ki, bu insanlarda genetik pozğunluq nəticəsində əmələ gəlmiş bir şeydir. Və İndoneziyanın əhalisi artıq öz eşitmə məhdudiyyətli şəxslərə dəstək olmaq üçün jest dilini öyrənməyə başlamışdır və İndoneziyanın özünün jest dili formalaşmışdır. Bu da Kata-Kalak adlanır. Eyni zamanda İndoneziyada məhdudiyyətli olan, əlilliyi olan 11 milyon əhalinin 1/3 eşitmə məhdudiyyətli şəxslərdir. Və bunu nəzərə alaraq İndoneziyada sosial bir müəssisə fəaliyyət göstərir. Bu da Finger Talk adlanır. Finger Talk inklüziv İndoneziya yaratmaq üçün fəaliyyətə başlayan sosial bir müəssisədir və bu müəssisədə bütün məhdudiyyətli şəxslər, eyni zamanda eşitmə məhdudiyyətli şəxslər həm istirahət edirlər, həm də məvacib qarşılığında işlə təmin olunurlar. Eyni zamanda danışığında heç bir məhdudiyyət olmayan insanlar da həmin kafedən istifadə edir. Təbii ki, burada eşitmə məhdudiyyətlərinin sayı çox olduğu üçün onlar jest dilindən istifadə edərək sifarişlər verirlər və bu da məhdudiyyəti olmayan insanlar arasında qarşılıqlı əlaqəni təmin edir. Bundan əlavə qeyd edə bilərəm ki, Finlandiyanın özünün rəsmi dili olduğu halda Finlandiyada jest dili də rəsmi status alıb və Finlandiyada hər hansı bir ailədə eşitmə məhdudiyyətli uşaq dünyaya gəlirsə, dövlət həmin ailəyə 2 il möhlət verir. 2 il müddətində valideynlər uşaqla ünsiyyət qurmaq üçün jest dilini öyrənməlidirlər və 2 ildən sonra həmin valideynləri test edirlər. Əgər valideyn bu müddət ərzində jest dilini öyrənə bilməyibsə və uşağı ilə ünsiyyət qura bilmirsə, dövlət həmin uşağı öz himayəsinə götürür. Bundan əlavə, artıq 2016-cı ildən etibarən Türkiyədə Anlatan Əllər adlı digital okul, yəni onlayn təhsil platforması fəaliyyət göstərir. Platformada əlillik vəsiqəsi olan hər kəs qeydiyyatdan keçə bilir və qeydiyyatdan keçdikdən sonra onlar hətta riyaziyyat təhsili videolarına da baxaraq onlayn təhsil almış olurlar. Bütün bu danışıqlarımdan belə bir nəticəyə gəlmək olur ki, hər ölkənin özünə məxsus jest dili vardır. Bizim istifadə etdiyimiz jest dili 15 postsovet ölkəsində, yəni MDB ölkələrində keçərlidir, xüsusən Rusiya və Ukraynada. Ümumiyyətlə, belə deyim, dünyada anadan olan uşaqların 9 nəfərdən biri eşitmə məhdudiyyətli olaraq doğulur. Bu nədən irəli gəlir? Biz bilirik ki, nitq mərkəzi beynin sol yarımkürəsində yerləşir. Ananın hamiləliyinin 2-ci ayında dölün embrional inkişaf dövrü başlayır. Və həmin dövrdə əgər ana travma yaşayırsa, bu psixoloji travma da ola bilər, fiziki travma da ola bilər və yaxud infeksion xəstəlik keçirirsə,
beynin sol yarımkürəsi, yəni nitq mərkəzi zədələnir və gələcəkdə anadan olmuş uşağın eşitmə məhdudiyyətli olması daha yüksəkdir. Bir də var sonradan qazanılan eşitmə məhdudiyyətlilik. Bu yaranan xəstəliklər zamanı düzgün müalicə getmədikdə və yaxud da antibiotiklərin təsirindən əmələ gələn bir məhdudiyyətdir. Ümumiyyətlə Azərbaycanda Səhiyyə Nazirliyinin məlumatına əsasən, statistikanın məlumatına əsasən 2020-ci ildə qeydiyyatdan keçənlərin 26353 nəfəri eşitmə pozuntusu problemi ilə Səhiyyə Nazirliyində qeydiyyatdan keçmişdi. Bu da kifayət qədər böyük bir rəqəmdir. Və Azərbaycanda bu tip eşitmə məhdudiyyətli uşaqlar üçün 2 məktəb, bir bağça fəaliyyət göstərir. Bu məktəblərdən biri 1962-ci ildə təsis edilmişdi. Zəif eşidən və sonradan karlaşmış uşaqlar üçün xüsusi internat məktəbi idi. Hal-hazırda hər 2 məktəb sağlamlıq imkanları məhdud uşaqlar üçün 2 və 3 nömrəli xüsusi internat məktəbləridir. Bu məktəblərdə uşaqlar 2 şöbədə təhsil alırlar. Birinci şöbədə olan uşaqların eşitməsi nisbətən zəifdir və onlar 10 il oxuyurlar. İkinci şöbədə təhsil alan uşaqlar daha ağır eşitmə problemi ilə gəlir. Bunlar 12 il təhsil alır. Amma hər ikisi 9 illik tədris proqramı keçirlər və sonda 9 illik attestatla təmin olunurlar. Mən özüm artıq 20 ildir ki, eşitmə və nitq məhdudiyyətli uşaqlara dərs deyirəm. Bu şəxslər, ümumiyyətlə eşitmə məhdudiyyətli şəxslər çox hissiyatlıdırlar. Çox insan deyir ki, aqressivdirlər filan, amma onlar aqressiv deyillər. Sadəcə olaraq onlarla ünsiyyətin necə alınmasına baxırlar. Məsəl üçün biz yolda jest dilində danışan bir nəfər görürük. Bu eşitmə məhdudiyyətli də ola bilər, məhdudiyyəti olmayan da ola bilər. Yəni biz də ola bilərik, jest dilində danışa bilərik. Mütləq şəkildə biz həmin şəxslərə yaxınlaşıb soruşmalıyıq. Salam və önəmli olan bir şey var ki, biz salamı gülümsəyərək verməliyik, gülərək yox. Salam, sən eşitmə məhdudiyyətlisən. Yəni bu elə bil qəbul olunmuş bir qaydadır ki, eşitmə məhdudiyyətli şəxslərə yaxınlaşdıqda bu sualı vermək lazımdır. Salam, sən eşitmə məhdudiyyətlisən? Ya o sizə deyəcək ki, bəli, eşitmə məhdudiyyətliyəm və yaxud da deyəcək ki, yox, danışıram. O zaman növbəti bir sual yaranır. Bəs jest dilini hardan bilirsən? Bu jest dili deməkdir. O da sizə deyəcək, ya eşitmə məhdudiyyətliyəm və yaxud da kurslara gedib gəlmişəm, jest dilini öyrənmişəm və s. və ilaxır. Bayaq qeyd etdim ki, beynəlxalq jest dili yoxdur. Hər ölkənin özünə məxsus jest dili vardır. Amma dünyada 3 işarə vardır ki, hansı ki bu işarələr bütün ölkələrdə eynidir. Necə ki, amin sözünü dedikdə, amin sözü dinindən, irqindən asılı olmayaraq hər ölkədə keçərlidir. Eyni zamanda bu 3 jest də bütün ölkələrdə keçərlidir. Bunlardan biri səni sevirəm jestidir. Bu qızın oğlana, oğlanın qıza romantik sevgidən söhbət getmir burada. Bu daha geniş bir sevgidir. Ananın övladına, övladın valideynlərinə olan sevgisi, iki rəfiqənin bir-birinə, dostlar arasında olan sevgidir. Bu işarəni hərəkət etdiririk. Bu səni sevirəm deməkdir. İkincisi, eşitmə məhdudiyyətli şəxsin işarəsidir. Barmağımızı dodağa və qulağa toxundururuq. Yəni məhdudiyyətli şəxs, def. Üçüncüsü isə alqışdır. Biz bu cür alqış etdiyimiz halda eşitmə məhdudiyyətlərin alqış forması belədir. Və onu da qeyd edim ki, eşitmə məhdudiyyətli şəxslər ümumiyyətlə informasiya qıtlığından əziyyət çəkirlər. Bundan əlavə işsizlikdən əziyyət çəkirlər. İnformasiya qıtlığı da, məsəl üçün, televizorlara baxırlar, telekanallara. Orada tərcümə olmadığı üçün o məlumatı ala bilmirlər. Ən çox da bu biruzə verdi pandemiya müddətində. Yəni onlar məlumatı ala bilmirdilər. Çox şükür ki, çox az da olsa 2 kanalda artıq surdo tərcümə ilə yalnız xəbərlər verilir və hələ o fəaliyyətə başlamamışdan qabaq hər dəfə bizə yazırdılar ki, məsəl üçün həftə sonu nəqliyyat işləməyəcək bir müddət belə qanun çıxdı. Onlar bizə yazırdılar ki, sabah nəqliyyat olacaq, olmayacaq. Yəni biz onlara məlumatı ötürürdük yazılı şəkildə. Amma artıq xəbərlər proqramı surdo tərcümə ilə təqdim olunduqdan sonra onlar biraz elə bil işləri yüngülləşdi. İkinci olaraq işsizlikdən
daha çox əziyyət çəkirlər. Məsələn, eşitmə nitq məhdudiyyətli insanlar daha çox peşə sənətinə yiyələnirlər. Onlardan çox gözəl əl qabiliyyəti olanlar var, rəssamlıq akademiyasında hətta təhsil alanlar var, bitirənlər var. Çox gözəl vayin çəkənlər var, aktyorluq qabiliyyəti olanlar var. Məsəl üçün, hal-hazırda bir qrup gənclə biz Azərbaycan Film Akademiyasında aktyorluq kursları keçirik ki, onlar tamaşalara hazırlaşsınlar və yaxın zamanda pantomim tamaşa qurulacaq onlarla, davamında filmlər çəkiləcək, sırf eşitmə məhdudiyyətli şəxslər üçün. Dərzilik bacarırlar, aşpazlıq, oğlanları bərbər, maşın, avto yerlərdə, yəni daha çox bacarırlar bunu. Bundan əlavə futbol, idmana çox gözəl bacarıqları var, meyil göstərirlər. Qadınları salon, məsəl üçün, qadın bərbərləri, meykap ustaları, dırnaq ustaları, yəni bir sözlə peşə sənətinə daha çox yiyələnirlər və inşallah yaxın zamanda onların bu istəyini, belə deyək, arzusunu yerinə yetirmək üçün Dövlət Məşğulluq Agentliyi ilə bir layihəyə başlayırıq və bu layihənin tamamında bir çox eşitmə məhdudiyyətli şəxs işlə təmin olunacaq. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.